Sumqayıt şəhəri 12 nömrəli tam orta məktəbdə böyük rus şairi Mikhail Yuryeviç Lermontova həsr olunan tədbir keçirilib. Tədbirdə məktəbin kollektivi ilə yanaşı Rusiyadan dəvət olunmuş qonaqlar da iştirak edib. Çıxış edən məktəbin direktoru Reyhan Baxşəliyeva qeyd edib ki, Lermontov Azərbaycan ədəbiyyatı və mədəniyyəti qarşısında xidmətləri olan şair və yazıçılardandır. O, 19-cu əsrin birinci yarısında yaşayıb yaradıb. Azərbaycanda da geniş tanınan bu məşhur rus ədibini Qafqazla bağlayan və Azərbaycan oxucusuna sevdirən ilk növbədə onun şərq mövzusuna müraciəti və Qafqaz xalqlarının həyatını, onların adət-ənənələrini çoxsaylı əsərlərində əks etdirməsidir. Digər çıxış edənlər bildiriblər ki, rus poeziyasının ən yüksək zirvələrindən biri sayılan Lermontovu tanıdan və sevdirən həm də onun yaradıcılığında rast gəlinən insan və cəmiyyət, güclü şəxsiyyət problemlərinə yanaşma tərzidir. Tədbir şagirdlərin böyük rus şairi Mikhail Yuryeviç Lermontovun əsərlərindən səsləndirdikləri şeir və səhnəciklərlə davam etdirilib. Bildirək ki, onun rus romantizm və realizminin sintezini özündə əks etdirən əsərləri bu şair, nasir və dramaturqun fərdi yaradıcılıq üslubu və metodunu səciyyələndirən əsas şərtlərdəndir. Həyat və yaradıcılığı bir-birini sıx şəkildə tamamlayan rus şairi istər poetik, istər nəsir, istərsə də dramaturji yaradıcılığında rus gerçəkliyinə söykənir, özünü dekabristlərdən sonraki gənc rus dvoryan nəslinin nümayəndəsi kimi təqdim edirdi. Bəlkə də o bu nəslin problemlərini rus ədəbiyyatına gətirən, kəskin şəkildə qoyan ən barışmaz şair, yazıcı və dramaturq idi. Elə bu barışmazlığının da qurbanına çevrilmişdi. Rusiyanın Penza vilayətində yerləşən Tarxan muzeyinin əməkdaşı Maria Fyodorovna tədbirdə həmçinin Sumqayıtlıları şəhərin 70 illik yubileyi münasibəti ilə təbrik edib. Bizim Tarxan muzeyinin 80, sizin Sumqayıt şəhərinin isə 70 illik yubileyidir. Bu gözəl bir ayda biz də sizin qonağınız olduq. İlk dəfədir Sumqayıta gəlirik. Çox gözəl şəhərdir. Təsəvvürümüz əladır. Biz sevinirik ki, Azərbaycandayıq, sevinirik ki, Sumqayıtdayıq. Şəhər sakinlərini 70 illik yubiley münasibəti ilə təbrik edirəm. İnanırıq ki, yenidən bu şəhərdə qonaq olacaq. Sonda Mikhail Yuryeviç Lermontovun həyatından bəhs edilən filmə baxılıb. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.